Ermənistanın təxribatı nəticəsində şəhid olan Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədovun açıqlamasının əks olunduğu video sosial şəbəkədə böyük səs-küy yaradıb. Əhmədovun qardaşından komandaya qəbul edilmək üçün 6000 manat rüşvət tələb olunması açıqlamasını təkzib etməsi ilə bağlı görüntülər tənqid olunub. Bu barədə məşhurlar, sosial media fenomenləri və sosial şəbəkə istifadəçiləri üzr istəyirik #li videolar yayımlayaraq statuslar paylaşıb. Mən Nura Suri, indiyə kimi edib və etmədiyim hər şeyə görə Azərbaycan xalqından üzr istəyirəm. Belə başa düşürəm ki, bir gün hamımızın üzr videosu olacaq. Bu video indidən burada qalsın. Nə vaxtsa bunu istifadə etmək istəsələr, buradan götürüb istifadə edə bilərlər. Ələ xüsus da şəhid qardaşımızdan üzr istəyirəm. Mən, Nailə Mükəlbəyli, heç bir şəkildə heç kimdən üzr istəmirəm. Nə mən, nə sizlər. Bizlər üzr istəyən tərəf olmamalıyıq və deyilik. Üzr istəyən tək tərəf varsa, hamı yaxşı bilir ki, bu videonu çəkənlər və bu videodakı mətnin sözlərini hazırlayanlardır. Yəni, çox üzülürəm, biz üzr istəyəcək tərəf deyilik. Heç bir qurum özünə sual vermədi ki, niyə cəmiyyətin bir üzvü bu videoya inanmadı? Lap tutaq ki, lap belə kiçik ehtimalla deyəm. Çox böyük ehtimal ki, şəhidimizin qardaşı haqlıdır. Amma ən kiçik ehtimalla müxtəlif versiyalar gəlir adamın ağına. Ola bilər ki, adam yanılıb, ola bilər ki, başqa bir şey üçün kredit götürülüb. Amma o halda belə zamanlamanız çox yanlış. Bu dəqiqə o adama üzr videosunu çəkdirmək çox-çox absurd bir şey idi. Çox soyudursunuz bizi, lütfən eləməyin. Valla biz gənclər üzr istəməli deyilik, üzr istəməli olan tərəf deyilik, çünki biz pis bir şeylər istəmirik. Bilirsiniz nədən qorxuram? Qorxduğum tək şey var. Dünən, məsələn, çölə çıxmaq istədim hava almaq üçün. Çıxanda belə utandım ki, nə hava almağa, şəhidlər orada torpağın altında mən hava almaqmı istəyirəm yəni. Sadəcə adamın ürəyi partlayır, sadəcə həyat bir şəkildə davam eləyir. Amma qorxduğum şey cəmiyyətdə müşahidə elədiklərim idi. 2016-cı il aprel döyüşlərində, 2020-ci il vətən müharibəsində gördüyüm o ruh yüksəkliyi var, o birliyi var. Mən dünən onu görə bilmədim və bu məni ən qorxulan şeylərdən biridir. Vallah bizi soyutmayın, biz pis bir şey istəmirik, biz yaxşı bir şeylər istəyirik. Axı biz niyə üzr istəməliyik? Biz gənc olaraq, ölkənin vətəndaşları olaraq üzərimizə düşəni artıqlaması ilə eləyirik. Təhsilimizi alırıq. Öyrədirik, öyrənirik, təlimlər keçirik, gələcək kadrlar hazırlayırıq, narkomaniyanı təbliğ eləmirik, pis bir şeyləri təbliğ eləmirik. Biz kimdən niyə üzr istəyirik ki, təhsilimizi belə pulla alırıq? Təhsilimizi pulla alırıq demiş. Dünən torpağa tapçıqlan o ovuc içi boyda Göyçaydan olan şəhidimiz var idi ha. Hansı ki, evində oturmağa stol stulu belə yox idi, səfalət içində yaşayırdılar. O təhsil haqqını verə bilmədiyi üçün, ödəyə bilmədiyi üçün getdi vətənə borcunu yerinə yetirdi və şəhid oldu. Lap pulsuz təhsil alan 2016 aprel döyüşlərində Müşfiq Orucov 700 bal yığıb evin tək oğlu universitetə girmişdi. Onları unutmuşuq. Bizim tək üzr istəməli olan yerimiz varsa, o da şəhidlərin ruhu və ailələridir. Başqa biz heç kimlə heç bir şəkildə üzr istəməməliyik. Qeyd edək ki, mövzu ilə bağlı Müdafiə Nazirliyi açıqlama yayıb. Sosial şəbəkələrdə paylaşılan məlum foto və video görüntülərin Müdafiə Nazirliyi ilə heç bir əlaqəsi olmadığını qətiyyətlə bildiririk. Müdafiə Nazirliyi yalnız qarşıya qoyulmuş döyüş tapşırıqlarının icrası, eləcə də ölkəmizin ərazi bütövlüyü və suverenliyinin qorunub saxlanılması üzrə müvafiq vəzifələri yerinə yetirən dövlət qurumudur. Bildiririk ki, Müdafiə Nazirliyi şəhidlərimizə və onların ailə üzvlərinə daim xüsusi həssaslıqla yanaşır. Hesab edirik ki, şəhidlərimizlə bağlı sosial şəbəkələrdə xoşa gəlməz müzakirələrin aparılması müzəffər ordumuzun nüfuzuna xələl gətirir və yol verilməzdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin deyə məlumatda bildirilib.